Mingəçevirdə Ağdamın Qiyaslı kənd sakini öldürülüb. APA-nın məlumatına görə hadisə gecə saatlarında şəhərin Yeni Həyət Köçkün qəsəbəsindəki fərdi təsərrüfatdan birində baş verib. 1974-cü il təvəllüdlü qəsəbə sakini Hacıyeva Brilliant Nizami qızı ürək nahiyəsinə vurulan bıçaq zərbəsindən sonra yerindəcə keçinib. İlkin məlumata görə qətli qadının oğlu Elmir Hacıyev qısqanclıq zəminində törədib. Hadisənin səbəbi hələlik tam məlum deyil. Hadisəni törədən Elmir Hacıyevin polisə təslim olduğu deyilir. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Müvafiq ekspertizalar təyin olunub.